siyasi mücadiləni fiziki mücadilədə əvəzlənməsinin qəti qəbul etmirəm, radd edirəm. İstər siyasətlə məşğul olan insanlar, istər də ki bütün ayrı-ayrı sahələrdə məşğul olan sahətçilər təbii ki qanunları pozub cinayətə məşğul ola bilməz. Qanun pozuncusu varsa, heçmə məsuliyyət olmalıdır. Mən bu eyni zamanda siyasi mücadilədə seçilmiş ifadələr ə e, söylənən e, e, dərcə fikirlər təbii ki e, qanun çərçivəsini aşmamalıdır. Bu baxımdan dərcə bu gün e, icazəsiz aksiya nə deməkdir? İcazəsiz aksiya söhbəti doğru deyil. Anayasaya görə e, vətəndaş və ayrı-ayrı qurum və quruluşlar e, yerli e, hakimiyyət orqanlarını xəbərdar etməklə etiraz aksiyalarını keçirib öz e, dərcsiz səslərini qaldıra bilərlər, fikirlərini səsləndirə bilərlər. Pandemiya dövrünün şərtləri də bizə kimi bilirsiz, fərqlidir. Hökumət və vətəndaşlar da dövlətin qrallarına təbii ki, uymalıdılar. Elə davranmalıdılar ki, onlar Azərbaycanda qralların və qanunların çeynənməsinə xidmət etməsin və təbii ki, haqq səslərinin ucaldırılması, Saleh bəyin azadlıq məsələsində etirazlarının dünya iqtisayatinə, Azərbaycan xalqına və dövlət məmurlarının diqqətinə çatdırılmaq onlardan tamamilə hüquqlarıdır. Belə bir vəziyyətdə mən e, siyasi xadimlərin fiziki təziqə məruz qalmasını qətiyyən radd edirəm və eyni zamanda hesab edirəm ki, bu Azərbaycan siyasətinə, Azərbaycan demokratiyasına vurulmuş zərbədir. Amma e, təbii ki, bilirsiniz ki, mənim Yaqub bəyin və digər bəzi Tofik. dostlar e, Tofiq Yaqubovun e, və digər bəzi dostlarımızın e, siyasi mövqelərini və fikirlərini e, qəbul etmirəm. Onlarla mən ancaq polemika da ola bilərəm. Mən onlarla e, hansısa bir təhqir masasında, uzaqdan uzağa ona kiməsə kiməsə qarşı kəskin ifadələrin tərəfdarı deyiləm. Necə ki onların e, tərəfdarları e, təbii ki, bir çox ritorikalarında, danışıqlarında yad fikirliyi təhqirlə əvəz eləyirlər. Azərbaycan da çox təəssüf eləyirəm ki, e, şəxsən e, bəzi siyasi qüvvələrin e, tərəfdarları Azərbaycanda onlara qarşı əks fikir seçilənləri söyüş və təhqirlə cavab verirlər. Bu həm eyni zamanda bunu Azərbaycanda iki cərayandır. Başqa bir cərayanda İranla bağlı qüvvələr ancaq bu cür e, ifadələrdən seçilirlər, e, asarı kəsəri ifadələrini seçirlər. Bütün bunların hamısı Azərbaycanda gətirilməlidir. Mücadilə masalar arxasında olmalıdır. Fikir e, fırtınasında olmalıdır. Beyinlərin tartışmasında olmalıdır. Yoxsa mə bucura deyək ki, münasibətlərlə xalqın içərisində e, yad fikirliyin, e, zorakırlığın e, hakim olmasına şərait yaratmaq olmaz. Bu ciddi məsələdir.